İzmir şəhərində Türkiyə Böyük Millət Məclisinə 28-ci çağırış parlament seçkilərində Hakim Ədalət və İnkişaf partiyasının bu şəhərdən olan namizədlərinin təqdimat mərasimi keçirilib. Mərasimdə Milli Məclisin deputatları və Yeni Azərbaycan partiyasının idarə heyətinin üzvləri də iştirak edib. Tədbirdə çıxış edən Azərbaycan-Türkiyə parlamentlər arası əlaqələr üzrə işçi qrupunun rəhbəri Millət vəkili Əhliman Əmiraslanov bildirib ki, Azərbaycan və Türkiyə qardaşlığı bu gün sürətlə inkişaf edir və dünyada bu formada əməkdaşlıq quran başqa ölkə lər tapmaq mümkün deyil. Millət vəkili Türkiyə xalqının seçkilərdə düzgün seçim edəcəyindən əminliyini vurğulayıb.